أعوذ بالله من الشيطان اللعين الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين بائس الأنبياء والمرسلين خالق السماوات والأرضين ثم الصلاة والسلام على سيدنا ونبينا وطبيب قلوبنا وشفيع ذنوبنا حبيبنا أبي القاسم محمد صلى الله عليه وآله وسلم ولعن الدائم على أعدائهم أجمعين من الآن إلى لقاء يوم الدين أما بعد قال رسول الله صلى الله عليه وآله وسلم Şaban şehri ve Ramazan şehrullah femen sâme şehri kuntu lehu şefî'en yevmel kıyâme sadaka Resulullah sallallahu aleyhi ve âlihi ve sellem. Peygamber alı peygambere selavası şehrede. Allahümme Allah'ın selamı olsun siz, aziz, değerli, mühterem böylerime, azizlerime, məhcid əhline, səsimizi eşidən herkəsə. Allah'tan diliyək, bu mübarək ayı, bu gözəl, fəzilətli və əzəmətli, cəlalətli ayı cümlə bəşəriyyətə, müsəlmanlara, bizlərə mübarək qərar versin inşallah. Və Allah'tan diliyək, bizi bu ayın feyzini əldə edib Ramazan-ül Mübarəkə əli dolu mənəviyyatla keçid edən keçən bəndələrindən qərar versin inşallah. Bildiyimiz kimi bugün həmin cümə günüdür. Eyni zamanda Şəban ayının ilk cüməsidir. Əlavə olaraq üç möhtəşəm, ardıcıl, əzəmətli, şərəfli, cəlalətli olan bayramların birincisi İmam Hüseyn əleyhissalamın səadətli behiş cavanlarının ağası olan üçüncü imamımızın viladəti sabah ardıca Qəmər-i Muniri Bəni Haşim Babül Həvaic Həzrət Əbəlfəzl ağanın və ardıca dördüncü imamımız İmam Zeynül Abidin İmam Səccad ağanın mövludlarıdır və ardıca 12-si Şaban ayının İmam Hüseyn əleyhissalamın böyük oğlu Əli Əkbərin təvəllüdü və Şaban ayının 15-i isə bütün hər neyimiz var fəda olduğu ağamız zəmanə imamı İmam Məhdi Əccəlallahu Teala Zuhurəhu Şərifin Mövlud günləridir. Bu əzəmətli günlər münasibəti ilə bütün dünya müsəlmanlarını, siz əzizləri səmimi dildən, qəlbdən təbrik edirik. Allahdan diləyək, dünyada Əhl-i Beyt əleyhimussalamların ziyarətini, ığbada da onların şəfaətini bizə nəsib eləsin inşallah. Bəli, bayramlar bayramlara qatılıb. Bugün inşallah həmi Şaban ayının fəziləti və İmam Hüseyn əleyhissalamın dünyaya gəlməsi haqqında danışacaq. Sabah, axşam da inşallah həmi bu mövludlarla əlaqədar tədbirimiz var və birisi gün, bazar günü, həftənin bazar günü və 26-sı da bildiyimiz kimi Xocalı soyqırımın il dönümüdür, anım günüdür. İnşallah məscidimizdə zöhr namazından sonra, dərhal sonra şəhidlərimizin ruhuna Quran oxunub və dualar ediləcək. Odur ki, Allah bütün şəhidlərimizə də rəhmət eləsin. Allah onların ruhlarını bizə duacı qərar versin inşallah. İlk olaraq sözümə Şaban ayının ilk günlərini yaşayırıq deyə və Mövlud günlərini
qeyd etdiyimizdən Peyğəmbərimizin bir kəlamı ilə istədim söhbətimizə başlaya, qəlbimiz, ruhumuz Peyğəmbərimizin kəlamı ilə münəvvər və mütəhhər olsun deyə Ağa Rəsulullah buyurur Rozatül Vaizin 2-ci cild 402-ci səhifəsində bu hədis qeyd olunub. Şaban şəhri Peyğəmbərimiz buyurub ki, Şaban ayı mənim ayımdır. Və Ramazan şəhrullah Ramazan ayı isə Allahın ayıdır. Fəmən samə şəhri kuntu lehu şəfiyan yevməl qiyamə. Mənə nisbəti verilən Şaban ayında hər kəs oruc olsa, oruc tutsa, qiyamət günü mən onun şəfaətçisi olaram. Kimisi eləyə bilsə bir gün, iki gün, üç gün, indi həmd olsun zərfiyyəti çatan, mənəviyyatı və işi ilə, səhhəti ilə bağlı ayı bütöv olan ta Rəcəbdən başlayıb Rəcəb, Şaban, Ramazan üç aylıq orucuları aramızda tutan əzizlərimiz var. Amma ən azından əgər bütöv aysən oruc ola bilmirsənsə bir, iki və ya üç gün çalış bu aydan oruc ol. Çünki Peyğəmbərimiz buyurur, hər kəs bu ayda oruc olmuş olsa, bu aydan oruc tutmuş olsa, kuntu lehu şəfiyan yevməl qiyamə. Qiyamət günü mən onun şəfaətçisi olaram. Şaban sözünün bir neçə mənası var. İlk mənalarından biri aramızda elm əhli olan tələbə yoldaşlar, ustadlar əyləşib, ərəb qrammatikasını bilən əzizlər varımızdır. Nəhv və sərf elmini oxuyanlar. Şaban bir mənası şöbələr deməkdir. Hətta Peyğəmbərimizdən soruşublar ki, innəmə sümmiyə Şaban, niyə bu aya Şaban? Çünki Ramazan niyə deyirlər, onun izahı var. Niyə bu aya Şaban deyirlər? Peyğəmbərimiz buyurub ki, لِأَنَّهُ تَتَشَعَبُ ف۪يهِ اَرْضَاقُ الْمُؤْمِنِينَ Çünki bu ayda müminlərin, Allaha inanan insanların ruziləri bölünür, hissə-hissə ayrılır deyə bir mənası budur. Digər mənasına şəhru qufran deyərlər, bağışlanmaq ayı. Çünki bu ayda ən çox bizə tövsiyə olunan əməllərdən biri əstəğfirullah və əsəlhu tövbə zikrini deməkdir. Digər zikirlər də var. Amma bu ən qısa və ən yadda qalan bir zikirdir. Əgər oruc ola bilməsən, çalış bu ayda yol gedə-gedə, maşın sürə-sürə, işdən qaydanda, işi görə-görə, uzanmısan, yatmaq istəyirsən, yuxuya gedənə qədər əstəğfirullah və əsəlhü tövbə. Əgər ərəbisi yadında qalmasa, saxlamaq, yadda saxlamaq, əzbərləmək çətin olsa, tərcüməsin dilində deyinə. Əstəğfirullah və əsəlhü tövbə. Allahım, günahlarımı etiraf edirəm, məni bağışla, tövbəmi qəbul elə. Öz dilində, ana dilində, başa düşüb anladığın dildə Allahla bu zikir elə. Allahım, etiraf edirəm, günahlarım çox, xətam çox, əlim boş, üzüm qara. Allah, tövbə edirəm, məni bağışla, günahlarımı bağışla deyə zikrini çox. Çünki hədislərdə var, لِأَنَّهُ يُغْفَرُ ف۪يهِ الذُّنُوبُ Bu elə bir aydır ki, insan bu zikri deməsi ilə Allah onun günahlarını bağışlayar. Və şəhr-ü ğufran buradandır ki, bağışlanmaq ayı. İnsan özünü eləyə bilər, bağışlasın. Bir adı da şəhr-ü cirandır, qonşu ayı. Yəni, Ramazan əl-mübarəkə qonşu olduğundan, yaxın olduğundan, çünki artıq Allah ömürdən vəfa qılsa, Şaban ayı bitdikdən sonra artıq biz qədəm qoyacaq, daxil olacaq Allahın rəhmət, bərəkət, məğfirətlə dolu olan Ramazan əl-mübarək ayına. Ona görə bir adı da qonşu və bir ayın
ad olarak da bəzi hədislərdə şəhru şəfaət, şəfaət ayı. Çünki ilk oxuduğumuz hədisdə Peyğəmbərimiz nə buyurdu? Hər kəs bu aydan oruc olmuş olsa, tutmuş olsa, kuntu lehu şəfiən yevməl qiyamə. Qiyamət günü mən ona nə olaram? Şəfaətçi olaram. Peyğəmbərin şəfaəti bu ayda oruc olana aid olduğundan ayın bir adına da nə deyiblər? Şəfaət ayı. Bəli, bu ayda həmin 5 müqəddəs mövludumuz var və həmçinin də bu ay çox tövsiyə olunub. Bir neçə əməl, istiğfar etmək, sədəqə vermək və oruc olmaq. Bu üçü çox təkidlə sifariş edilib. Hətta elə ki, İmam-ı Zeynül Abidin ağadan da hədis Peyğəmbərimizdən nəql eləyir. Buyurur ki, mən atamdan, atam öz atası Əmirül Müminin, o da Peyğəmbərdən bu hədisi nəql edir ki, Həzrət buyurardı, mən samə Şaban məhəbbətə nəbiyyilləh və təqarrubən iləllah əzzə və cəl əhabbəhullah və qarrabəhu min kəramətihi yevməl qiyamə və əbcəbə ləhul cənnə. Hər kəs Allahın Peyğəmbərinə diqqət göstərərək, çünki bu ay Peyğəmbərə nisbəti verilir və Allaha yaxın olmaq üçün oruc ola, uca Rəbbimiz onu qiyamət günü seçilmiş bəndələrindən və behişdə ona vacib etdiyi qullarından qərar verər. Uca Rəbbimiz bizi bağışlamaq üçün, bizim etdiyimiz günahları etiraf eləyib bağışlatmağımız üçün vasitə və səbəblər qoyub. Amma çox əfsuslar, biz tənbəllik eləyirik. İnanın, Allahımızın bizdən istədiyi şəkildə biz ona doğru yaxınlaşmırıq. Sanki bir nəfər səni yaxşılığa dəvət eləyir və hər dəfə düz istiqamətdə olmadığını sənə xatırladır, amma sən yenə öz bildiyin istiqamətdən çəkinmirsən, öz istiqamətindən yayınmırsan. Hətta hədislərdə varmızdır, Peyğəmbərimiz buyurur, mən samə səlasətə əyyam min şəhri. Hər kəs mənə nisbəti verilən Şəban ayından 3 gün oruc ola bilsə, qilə ləhu istənifil əməl. Allah bir mələk göndərər, bir mələkin sədası ilə ki, artıq sən əməli yenilə, bütün üzərində olan əməlləri bitirmiş oldun, başa vurmuş oldun, tamamlamış oldun, yenidən başla deyərək bu qədər tövsiyə olunub. Hətta bu ayda o ki, sədəqə vermək hər ayda tövsiyə olunub. İlin bütün günündə sədəqə vermək. Amma ilin bəzi günləri var ki, sədəqə və salavat xüsusi olaraq həmin günlərdə daha da önəmsənilir, daha da təkidlə qeyd olunub. Məhz hədislərdə varmızdır ki, Uca Rəbbimiz tərəfindən Cənab-ı Cəbrail Peyğəmbərimizin vasitəsilə, vəhm ələ ilə Peyğəmbərimizə və Peyğəmbərimizin vasitəsilə bizə gəlib çatacaq bir hədis nəql eləyir. Həzrət buyurur, mən samə əvvələ yevmin min Şaban. Hər kəs Şaban ayının ilk gününü oruc ola. Təbii ki, keçən gün artıq bu baş verib, oruc olanlar da var. Buyurur ki, kətəballah 70 həsənən əl-həsənə tuadil ibadətə sənə. Uca Rəbbimiz ona 70 həsənə savab yazar. Hər bir həsənə savab da bir illik ibadətə bərabər. Yəni, bir insan yaşaya, ilin bütün gününü ibadət edə, Uca Rəbbimiz ona hansı savabı verərdisə, Şəban ayının ilk gününü oruc olana Uca Rəbbimiz o savabı verər. Hətta bir ayı hər kəs eləyə bilsə, Allah hamımıza o tövfiqatı inayət eləsin, ta ikinci günü, üçüncü günü, ilk günləridir.
Mən same selasine yevmen min Şaban. Herkes Şaban ayından 30 gün elə bütövlükdə oruc ola bilsə, nadahu Cebrail min quddamil arş. Hətta Cənab-ı Cəbrailə uca Rəbbimiz əmr edər ki, bu sözləri söyləsin ki, artıq bu üzərinə düşənləri etmiş. Fəqad qufirə ləkə ma məda və təqaddəmə min zünubik. Sənin etdiyin bütün günahları, Allahla insan arasında olan günahlar, haqqın nası ki, halallığın almalıyıq. Uca Rəbbimiz buyurar ki, mən bu bəndəm üçün bağışladım. Hətta Peyğəmbərimiz buyurur, ləvkanət zünubükə adədə nücumi səma. Əgər sənin günahının sayı göyün ulduzlarının sayı qədər ola, və qataril əmtar, yağan yağışın damcıları qədər ola, və varaqil əşcar, ağacların yarpağı qədər ola, və adədir rəmli və sara, səhradakı qum dənəciklərinin sayı qədər ola, və əyyami dünya, dünya günlərinin sayı qədər olmuş ola, ləğafartu halikə. Uca Rəbbimiz buyurar ki, mənim bəndəm, mən onları sənin üçün bağışlayıram. Allahdan diləyək, Allah belə bir mənəvi abu havada oruc olub və bu ayı mənəvi abu havada keçirən bəndələrindən qərar versin. Çalışaqım bu zikri dilimizin əzbəri eləyək. Əstəğfirullahə və əsəlhu tövbə. Əstəğfirullahə və əsəlhu tövbə. Və sədəqə verməyi, çünki Peyğəmbərimiz buyurur, və məsum imamlarımızdan xüsusilə Abbas ibn Hilal adlı ravi İmam Rıza aleyhisselamdan nəql edir ki, Həzrət buyurur, Mən təsaddəqə fi şəhri Şaban və sadəqə və ləbbi şiqqı təmrin harramallahu cəsədəhu aləllər. Əgər hər kəs mübarək Şaban ayında sədəqə çıxara, sədəqə verə və ləbbi şiqqı təmrin Hətta bir xurmanın yarısı qədəri. İndi onlarda xurma olub, sən bir istəkən su ver. Hədiyyə eləyə biləcəyin, sədəqə verəcəyin hər bir şeyi nəzərə al. Əgər etmiş olsa, imam buyurur ki, Harramallahu cəsədəhu aləllər. Allah onun cəsədini cəhənnəm oduna haram edir. Görün, Allah bizi bağışlaması üçün və cəhənnəm odundan uzaqlaşdırması üçün nə qədər vasitələr qoyub, amma biz biganə yanaşırıq. Məhz bu ayın ilk mövludu az öncə qeyd etdi, Behiş cavanlarının ağası. O şəxsiyyətlər ki, Peyğəmbərimiz minbərdə əyləşib xütbə etdiyi vaxtı Behiş cavanlarının ağası İmam Həsən və İmam Hüseynin hər birinin haqqında var. Məhcidə daxil olduqda sözünü kəsərdi, saxlayardı, minbərdən düşüb gedib qucağına alıb, gətirib dizi üstündə əyləşib, sonra söhbətə başlayardı. Hətta bəzi səhabə Peyğəmbərə irad eləyərdi, Ya Rasulallah, o ki uşaqdır, 3-4 yaşlarına təsadüf eləyirmiş. Sən bizimlə danışdığın yerdə, söhbət elədiyin yerdə sözü kəsib saxlayıb bir uşağın istiqbalına, qarşısına gedirsən, pişvazına gedirsən, Peyğəmbərimiz buyurardı ki, İnnallaha qəd əmərəni Rəbbi. Rəbbim olan Allah mənə əmr eləyir. O içəri girdikdə Hüseyn ibn Əli məhcidə daxil olanda mən sözümü saxlayam. وَمَا يَنْتِقُ أَنِ الْحَوَى اِنْ هُوَ اِلَّا وَحِيٌ يُوحَى Sur-i Nəcm ayə 3 Peyğəmbər özündən heç vaxtı həvai nəfsindən nəvəsidir deyə insanların xoşu gəlsin deyə bir söz deməzdi. Allah nəyi əmr eləsəydi, onu deyərdi. Buyurdu ki, اِنَّ اللَّهَ قَدْ أَمَرَنِي Rəbbim olan Allah mənə əmr eləyir, mən bunu edirəm. Məhz bugün həmin ali şəxsiyyətin, imamət aləminin
parlaq ulduzu siması olan behiş cavanlarının ağası, şəhidlərin sərvəri İmam Hüseyn əleyhissalamın mövlud günüdür. Məhz Şaban ayının 3-ü hədislərdə varımızdı. 2 səhkidə bir mərhum şeyx Səduq əleyhirrəhmənin əmali əsərində, bir də Nasixut Tavarix kitabının 1-ci cildinin 15-ci səhifəsində bu danışdığım hadisə buyurur ki, Lamma saqatel Hüseyn aleyhisselam min Fatime aleyhisselam, elə ki İmam Hüseyn aleyhisselam xanım Zəhra salamullah aleyhadan dünyaya gəldi, dünyaya göz açdı. Kuntu beyne yedeyha, bir Əbdülmüttəlibin qızı peyğəmbərin əmsindən bu hədisinə, bibisindən hədis nəql olunub. Bir də xanım Zəhra salamullahi əleyhanın kənizindən, Əsma binti Ümeysdən, hər ikisindən bu hədis nəql olunub. Buyurur ki, Ləmma səqətəl Hüseynü min Fatımə aleyhəməssəlam, elə ki İmam Hüseyn əleyhissalam xanım Zəhra salamullahi əleyhadan dünyaya gəldi, kuntu beynə yedeyha, Peyğəmbərin bibisidir, mən də oradaydım. Əsma bint Ümeysdir, mən də oradaydım. Fəqalə liyən nəbi həlumu iləyə bibni, deyir Peyğəmbər dedi ki, mənim oğlumu mənə gətirin, oğlum, övladımı. Hədislərdə var, İmam Hüseynin dünyaya gəlmə xəbəri Peyğəmbərə çatanda Peyğəmbər sevinə-sevinə tələsi bir halda qızı Zəhranın evinə üz tutdu. Allah övladı olmayan, övlad arzusunda, həsrətində, intizarında olan, xüsusilə bəzən o cavanlar görürsən özləri utanır demək. Amma aramızda babalar var ki, bəzən hər dua edəndə deyir, övladımın, qızımın ya oğlumun ki, övladı olmur, dua istəyirlər. Allah ilə o babaları, o nənələri də tezliklə bu günə xatir, bu əzəmətli aya xatir sevindirsin inşallah. Övladın sevinci bir yana, amma nəvənin sevincin, indi biz həm yaşıtlarımız bilməsəydə, atamdan yaşda olan, babamız yaşında olan böylər o sevinci bilər, ona hisslərdi. Peyğəmbər əşrəfi kainat, əşrəfi məxluqat olmasına baxmayaraq, əqli kamil, insani kamil, hər şeyin kəmalını Peyğəmbərdə düşündüyümüz halda, amma övladının övladı, nəvəsinin xəbərini alanda sevincək tələsi qızının evinə gəlir və buyurur, Həlumu iləyə bibni, oğlumu mənə gətirin, balamı mənə gətirin, verin deyə, Fəqultu ya Rasuləllah, ənə ləm unəzzifhu. Deyir, mən Peyğəmbərə dedim ki, ya Rasuləllah, balın, övladın Hüseyn təzə olub, hələ biz bunu paçlamamışıq, təmizləməmişik. Eyni ibarəni, ifadəni oxuyuram. Peyğəmbərimiz fəqalə liyən nəbi əntitun əzifinəhu. Deyir, mənə dedi, sən onu paçlamaq, təmizləmək istəyirsən. İnnəllaha qəd nəzzəfəhu və tahərəhu. Allah onu paç və paçizə xəlq edir. Hüseyn ibn Əlinin kiminsə təmizləməsinə, paç etməsinə ehtiyacı yox. İnnəllaha qad nəzzəfəhu və tahərəhu. Uca Rəbbim olan Allah onu paç və paçizə dünyaya gətirib. Deyir, biz İmam Hüseyni təhvil verdikdə Peyğəmbərimiz sağ qulağına azan oxudu, sol qulağına iqaməni oxudu və orada öz ağzının suyun dili ilə oxuyaraq, toxunaraq dua etdi və orada elə ilk dünyaya gəlişində və ilk qucağına, ağuşuna Peyğəmbərimiz buyurdu, Lə'anəllahu qovmən hum qatilukə ya bünəyyə, övladım, balam Hüseyn, Allah lənət eləsin o qövmə ki,
səni qətlə yetirəcək. Yəni, viladətində şəhadətinə Peyğəmbərimiz işarət edir. Odur ki, İmam Hüseyn əleyhissalamın doğrudan da dünyaya gəlişi Peyğəmbərimizin sevincinə və bildiyimiz kimi Peyğəmbər öz o şəhadət barmağı ilə övladı Hüseyni qidalandırmış və İmam Hüseyn əleyhissalamın dünyaya gəlişi məhz imamət evində, vəhy evində gözə açması və sonra o məşhur hadisədir qundağının ərşə getməsi. Çünki sabah da bizim inşallah ki tədbirimiz olacaq, bəzi məsələləri orada danışacaq. Amma bir kiçik hadisəni İmam Hüseyn əleyhissalamın viladəti ilə bağlı onu danışım və sizi Allaha həval edim. Bildiyimiz kimi İmam Hüseyn əleyhissalama göndərilən salamları çatdıran dünyanın hansı bir nöqtəsindən olur olsun, bugün Hüseyn ibn Əlinin eşqi ilə qəlbi döyünənlər istəyərdilər ki, Həzrətin hərəmində olaq, necə ki bəzilərimizə Allah o xüsusi inayəti nəsib eləyib, qardaşlar, dostlar var dünən axşamdan və bugün Beynül Hərəmeyindən çəkilişlər, dualar, Allah hamısının ziyarətini qəbul eləsin, bizlərə, cəmar üstündə olanlara da nəsib eləsin. Amma Əhl-i Beyt əleyhimussalamlar bir şəxsiyyətlərdir ki, onlara mərifət, məhəbbət yaxınlaşdıqca artmır. İstədiyin yerdə sən elə olmaqla öz məhəbbət və mərifəti artıra bilərsən. Yetər ki, qəlbən, ruhən onları tanıyasan və dərk edəsən. Ola bilər biri zərihin, qəbri şərifin kənarında olan mı mərifət olmaya. Amma biri ola heç bir ömür görməyə, getməyə, amma qəlbən, ruhən çox yaxın ola. O Peyğəmbərin qardaşım deyə adlandırdığı ən yaxın sahabələrindən biri bilirsiniz də, Uveysi Qərəni olub. Peyğəmbəri ömründə üz-üzə görə bilməyib. Bir xəstə anası var imiş, özü də qoyun otararmış, onun qarşılığında aldığı pulundan anasına baxarmış, yataq xəstəsiymiş. Allah bütün məriz və mərizələrimizə, dərdi bilinən, bilinməyən xəstələrimizə acil şifa inayət eləsin. Dünyasını dəyişən analarımıza, rəhmət qalanlara, iffətli, ismətli, bərəkətli ömür nəsib eləsin. Bir dəfə anasından Zöhrə qədər icazə alır. Gələ Peyğəmbəri görə, amma gəlir, Peyğəmbər səfərdə olur, ya cihatda, döyüşdə, savaşda. Zöhrə qədər gözləyir, Peyğəmbər gəlmədikdə xidmətçilərə, o nəzarətçilərə buyurur ki, mən anamdan Zöhrə qədər icazə almışam. Anama məndən başqa baxan yoxdur. Əgər getməsəm narahat olar və qayıdır. Peyğəmbərimiz səfərdən qayıdanda evə gəldikdə ev əhlinə salam verir. Buyurur, ənə əşummu raihətə əxi. Mən buradan qardaşım Üveysin qoxusunu alıram. Onun ətrini duyuram. Bax eşqə, bax məhəbbətə. Heç görməyiblər, görüşməyiblər, amma o daxili məhəbbət, o mərifət insanı bir yerə gətirib, çatdırıb ki, Peyğəmbərimiz qardaşım deyə müraciət edir. Ənə əşummu raihətə əxi Üveys, mən qardaşım Üveysin ətrini duyuram, hiss edirəm deyə buyurardı. Ona görə olmuş tarixi hadisədir. Mərhum şeyx Muhaddisi Qummi Müntəhəl Amal əsərində qeyd eləyir ki, elə ki İmam Hüseyn əleyhissalam dünyaya gəlmişdi, Cənab-ı Cəbrail dəstə bədəstə mələ ilə yer aləminə nazil olub Peyğəmbəri
İmam Hüseyin'in dünyaya gəlmə münasibətilə göz aydınlığına gəlirdilər. Və bir yerdən keçəndə bir mələk Fotrus adında ərşin hamillərindən olub verilən tapşırığı, əmri icra etməkdə səhlənkarlıq etdiyinə görə qanadları, şəhbərləri yanaraq endirilmişdi göy aləmindən, mələkut aləmindən yerə və Cənab-ı Cəbraili digər mələkləri bu Fötrüs tanıyırdı. Dedi, hara belə gedirsiniz? Dedilər, sonuncu Peyğəmbərin bir nəvəsi dünyaya gəlib gedirik Peyğəmbərə göz aydın. Bax məqamı, bax cəlala, bəşərin dünyaya gəlməsi üçün mübarək deməyə Allahın mələkləri buyurur. Buyurur, bu mələk icazə alır, deyir, olarmı mən də sizinlə gəlim? Gəlir, qoşulur, gəlirlər İmam Hüseyn əleyhissalamın qundağının ətrafına uyanmış qanadlarını sürtərək, əvvəlki hala qaydanda mələklər getmək icazə alıb, Peyğəmbərlə sağollaşıb qalmaq istədikdə, bu Fötrüs deyir, mən istəyirəm qalan və bu yeni dünyaya gələn körpüyə görə ki, Allah məni əvvəlki halıma qaytarır, mən də bu körpənin yeni dünyaya gələnin xidmətində olam. Hədislərdə varımızdır, o mələyin işi, vəzifəsi dünyanın hansı nöqtəsindən olur olsun, Hüseyn ibn Əlinin aşiqinin salamını imamın məhzərinə yetirər. Odur ki, biz belə bir əzəmətli, belə bir cəlallı imamı tanımışıq. Allah tək bizi son nəfəsimizə dək Əhl-i Beyt əleyhimussalamlara sadiqlərdən və dini İslamda sabit qədəmlərdən qərar versin inşallah. Allahdan diləyək, Allah bu əzəmətli, bu mübarək mövludları bütün bəşəriyyətə, müsəlmanlara, bizlərə mübarək qərar versin inşallah. Allahdan diləyək qəlbimizdən kini, küdurəti, şeytanəti, vəsvəsəni kənar eləsin. Cəmiyyətimizi, xalqımızı bir-birinə rəufi mehriban eləsin. Və Allahdan diləyək bu ayın fəzilətlərindən bizi əliboş eləməsin. Mərizu mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimiz var. Allah acil şifa inayət eləsin. Şəhidlərimizə rəhmət eləsin. Atalarına, analarına, ailələrinə səbir versin. Əskərlərimiz bu soyuq havada, bu soyuq şəraitdə ki, bizi qoruyurlar. Allah onları əqlə gələr gəlməz xəta o bəlalardan amanda saxlasın. Dini İslama qüvvət versin. Dinin düşmənlərini məhvi nabud eləsin. Sayımızı günü gündən artırsın. Bizi bir-birimizə dostluq, qardaşlıq abı havasında keçən dostlardan, qardaşlardan qərar versin. Zəmanə imamı, ağamız imam-ı zamanın zuhurunda təcil eləsin. Muhammed və Ali Muhammedə üç ucalı Muhammedi sələvat-ı şükrünə. Allahümme sələvat.